Her gün hava hakkında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda oktyabrın 19-una gözlənilən hava şəraiti açıqlanıb. Oktyabrın 19-unda Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal qərb küləyi gündüz ara bir güclənən cənub qərb küləyi ilə əvəz olunacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, havanın temperaturu gecə 13-15 dərəcə isti, gündüz 18-22 dərəcə isti, Bakıda gecə 13-15 dərəcə isti, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 772 mm civə sütunundan 762 mm civə sütunu enəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında oktyabrın 18-dən 19-una keçən gecə bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir, səhər tədricən kəsiləcək. Gündüz əsasən yağmursuz olacaq, bəzi yerlərdə dumanlayacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-17 dərəcə isti, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 3-6 dərəcə isti, gündüz 7-12 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.